Məni izləyən hər kəsə Allahın salamı olsun. Bugün mən sizə keçuplu qarğıdalı eləyəcəm. Sobada qarğıdalı. Bunun üçün deməli əvvəlcə yəni demək istəyirəm ki, qarğıdalını bunun üçün lazım olan ərzaqlar bir ədəd qarğıdalı, yəni bir ədəd qarğıdalım olduğundan evdə, ona görə bir ədəd qarğıdaldan edirəm. Çox da siz çox da edə bilərsiniz. Bir ədəd qarğıdalım var, duzum, istodum və bir də keçupum var. İndi isə qarğıdalımızı sobada necə bişirəcək, onu keçuplu qarğıdalın necə sobada bişirəcək, onu sizə göstərəcəm. Sobada keçuplu qarğıdalını bişirmək üçün əvvəlcə, deməli, hardasa may ayının axırında filan sütül qarğıdalılar olur. Onu qaynatmağa heç ehtiyac yoxdur. Onu qaynatmamış da, yəni düzəldə bilərsiniz. Amma hal-hazır ki, qarğıdalılar, yəni hal-hazırda iyul ayıdır. İyul ayının qarğıdalılar o qədər sütül olmadığına görə, yəni sobada bişməyə bilər. Bunun üçün əziz izləyicilərim, iyul ayında qarğıdal alırsınız əgər, o zaman siz qarğıdalını bir buğum qaynatmalısınız saçaqları ilə bir yerdə. Saçaqları ilə birgə bir buğum qaynatın qarğıdalını və daha sonra bişirməyə başlayın. Mən artıq qarğıdalını bir buğum qaynatmışam. İndi isə sobada keçuplu qarğıdalını necə bişirəcəyini sizə göstərəcəm. Bunun üçün deməli baxın, qarğıdalın üzərinə biraz duz əlavə edirik. Gördünüz? Biraz duz əlavə etdim qarğıdalın üzərinə. Biraz istod əlavə etdim qarğıdalın üzərinə. Biraz istod əlavə etdim. Yəni, istodu xoş deyirəm. İstod sevməyənə istod əlavə etməsinə və keçup əlavə edəcəm. Və keçup əlavə etdikdən sonra isə belə hər tərəfini, yəni əlimə qəşək. Bu, yəni həm də sobada qarğıdalı çabadı adlanır. Əlimə qəşək bunu hər tərəfini belə yayacağam ki, yəni hər tərəfinə keçsin. Biz bu tərəfini elədik artıq, indi digər üzünə çeviririk, yenidən yenə düz vuruq biraz. Gördünüz və istod qoyub, yəni hər iki üzünü eləmək lazımdır. Çünki iki üzü də qəşəng alınmalıdır. Və keçubu da vurur. Artıq keçubu da üzərinə yaxşı-yaxşı vurur. Üzərinə keçubumuzu da və artıq üzərinə keçupumuz da vurduqdan sonra gördünüz, hər tərəfini mən artıq həm keçupla, həm duz istodla düzəltdim və siz sobada qarğıdalı çababıdır bu. Siz yəni istod vurmaq istəməsəniz, yəni bu yerdə bilərsiniz, amma keçup vuranda çox inancı dadlı olur. Çox qəşəng alınır. İndi isə sobamıza qoyaq. Artıq sobamızı göstərməyin zamanı gəldi və mən deməli 280 dərəcədə 600 və 90 dərəcə olmaq şərti ilə yəni belə olmalıdır sobanın gözü və artıq biz sobamız qızdırmalıyıq və artıq hazırladığımız qarğıdalını gördüyünüz kimi sobamızın orta gözündə. Hər zaman mən dəməyimi alta qoyurdum. Amma bu səfər gördüyünüz kimi dəməyimi sobamın orta gözünə yerləşdirdim. Əziz izləyicilər, mən orta gözünə yerləşdirmək hissəsini göstərəm. Baxın, dəmin orta gözündədir. Gözünüz aşağıda deyil. Əgər bu tərəfdə olsaydı, onda aşağı göz sayılırdı. Mən orta gözünə qoymuşam. Bir də var yuxarı göz. Mən orta gözünə qoydum və dəmiyimi orta gözünə qoyduqdan sonra qarğıdalımı da gördüyünüz kimi artıq qoymuşam.
yapışsın. Hadi sayıram sadı hazır olacaktı. Gözü yapışsın. Aziz izleyicilerim, artık qağdal çavabım hazırdır. Gördüyünüz kimi. Görsünüz ne geçen gelmiyor. Çok da dadlıdır. Muş olsun. Çok teşekkür ederim.